Azərbaycan illərdir beynəlxalq yarışlara sponsorluq edir. İqtisadçı Natiq Cəfərli hesab edir ki, dövlət büdcəsinə əlavə vəsaitin gətirilməsi üçün atılan bu addımlar uğursuzdur və burada şəffaflıq məsələsi də aydın deyil. Dövlət büdcəsinə əlavə vəsaitin gətirilməsi üçün alternativ variantlardan istifadə edilməlidir. Natiq bəy, Azərbaycan bir sıra xarici dövlətlərə eyni zamanda beynəlxalq yarışlara sponsorluq edir, investisiyalar yatırır. Ümumiyyətlə bu nə dərəcədə olur? Sizcə Azərbaycan bu lazımdırmı? Bu xarici investisiyaları və beynəlxalq yarışları bir-birindən ayırmaq lazımdır və ümumilikdə bir fəlsəfə olaraq bu məsələyə yanaşanda, əgər korrupsiya halları olmasa, dövlət büdcəsi xərclərinin normal şəffaf xərclənməsi mümkün olsa, bir çox layihələr əsasən də xarici investisiyalara haqq qazandırmaq olar. Amma beynəlxalq yarışlarla bağlı tamamilə başqa bir mənzərənin şahidiyik. Xarici investisiyalar deyəndə, məsələn, Türkiyə ərazisində Star rafinerlərinin qurulmasına Sokarın və Azərbaycan dövlətinin böyük investisiyalar yatırılması bazar marketingi nöqtəyi nəzərindən doğru qərardır. Yeganə problem odur ki, şəffaflıq yoxdur, xərclərin şəffaflığı yoxdur, gəlirlərlə bağlı normal hesabatlılıq yoxdur, amma 80 milyonluq bir Türkiyə bazarında, harada ki, neft məhsulları çox bahadır, o bazarda yer tutmaq və o bazarda neft məhsulları satmaq və ixracat potensialına nəzərə alsaq, çünki Türkiyə elə bir coğrafi məkanda yerləşib ki, 300 milyonluq bir bazara çox asanlıqla çıxış imkanları var və bahalı bazarlardır, əsasən Avropa ölkələrinə çıxış imkanları var və əgər o rafineri zavodu normal fəaliyyət göstərəcəksə, çox gəlirli bir sahəyə çevrilə bilər. Sadəcə bu investisiyaların şəffaflığı çox aşağı səviyyədədir, gəlirliklə bağlı hesabatlılıq çox aşağı səviyyədədir və həmin investisiyalardan Azərbaycan dövləti bugünə qədər nə qazanıb, bununla bağlı SOKAR tərəfindən doğru dürüst məlumatlar verilmir. Yəni bunları nəzərə almasaq, əgər bunlar normal fəaliyyət göstərsəydi, şəffaflıq olsaydı, bu tip investisiyalar Azərbaycan üçün kifayət qədər böyük gəlir mənbələrindən birinə çevrilə bilər. O ki, qaldı beynəlxalq yarışlara, təbii ki, burada hökumətin rəsmi mövqeyi bundan ibarətdir ki, beynəlxalq yarışlar dövlətin, ölkənin daha çox tanınmasına xidmət edir və tanınması isə daha çox turizm cəlbinə xidmət edir. Əslində isə birbaşa korrelasiya yoxdur, birbaşa asılılıq yoxdur beynəlxalq yarışlarla turizm arasında. Çünki asan viza xidmətinin tətbiqi turist sayının artmasında, dəfələrlə hətta atmasında daha çox rol oynadı, nəinki hansısa bir beynəlxalq yarışlar. Beynəlxalq yarışlara, əsasən də Avropa oyunlarına, İslam oyunlarına ayrılan küllü miqdarda vəsait, söhbət milyardlarla vəsaitdən gedirdi hər iki turnirə və Formula 1 ilə bağlı yarışlar. Bunlar iqtisadi nöqtəyi nəzərdən geri dönüşü çox problemli olan yatırımlardır. Yəni, Avropa oyunlarına qoyulan yatırımlar geri dönməyib və dönməsi də mümkün deyil. Və turistlə də bunu geri döndərmək mümkün deyil və turisti də sırf idman yarışları ilə cəlb etmək mümkün deyil. Bunun üçün asan vizadan növbəti addım kimi ümumiyyətlə vizaların tamamilə ləğv edilməsi, qonşu ölkələrin təcrübəsinin öyrənilməsi, ölkənin hekayəsinin, uğurlu hekayəsinin olması və cəlb edici hekayələrin turistlərə, xarici dövlətlərə aşılanması, bunlar çox önəmli rol oynayır. Məsələn, Gürcüstan 10 il bundan qabaq turizmə başlayanda cəmi 2 milyona yaxın turist qəbul etməyə kapasitəsi var idi, hətta 2 milyona çatmırdı. Bugün artıq 7 milyona çatıb. Bir dənə də idman yarışları keçirməyib, nə bir olimpiyadalar keçirib, nə oyunlar keçirib, heç bir idman yarışı etmədən buna nail olub. Çünki 108 ölkə ilə vizanı ləğv edib tamamilə. O cümlədən Avropa Birliyi ölkələri, Amerika, Kanada, Çin, Yaponiya kimi ölkələrlə vizanı ləğv edib, amma biz hələ də bu ölkələrə viza tətbiq edirik. Qonşu ölkələrlə ümumiyyətlə vizasız rejimə keçib, istəyir Türkiyə olsun, İran olsun, bunlar da Gürcüstana vizasız gedib gəlirlər, bizdə hələ də bu sahədə vizalar mövcuddur. Yəni, bu viza rejimi kifayət qədər əngəllər yaradır Azərbaycanda turizmin inkişafına, amma bu da idman yarışlarıyla heç bir əlaqəsi yoxdur. Yeganə bugünə qədər təşkil olunan idman yarışlarından uğurlu bir layihə kimi bu yaxınlarda baş tutacaq UEFA Liqasının final görüşünü demək olar. Çünki bu bir gün davam edəcək, oyun bir gün olur, amma turistlərin 2-3 günlük ölkəyə səfər etməsi gözlənilir və kifayət qədər böyük həcmdə turistlərin gəlməsi gözlənilir və heç bir belə investisiya cəlb edilmədən boğdul olunur. Yəni, yeni stadion tikilmir, artıq Olimpiya stadionu var, infrastruktur qurulub və bu tipli oyunların final görüşlərinin keçirilməsi
kifayət qədər iqtisadi nöqtəyi nəzərdən normal atılacaq addımdır. Amma mən ümid edirəm ki, bundan sonra heç olmasa Azərbaycan hökuməti Avropa oyunları kimi, İslam oyunları kimi heç bir maraq kəsb etməyən, dünya tərəfindən maraqla qəbul olunmayan və turist cəlbində heç bir rol oynamayan bu tipli absurd layihələrə bir daha yönəlməyəcək. O ki, qaldı Formula 1-ə, mən 5 ildən sonra Formula 1-in tamamilə dayandırılmasının tərəfdarı idim. Ümumiyyətlə, bu yarışların Azərbaycan iqtisadiyyatına bir ciddi töhfəsi yoxdur. Amma görünən odur ki, hökumət davam etmək istəyir və növbəti 5 ildə də bu yarışlar keçiriləcək. Heç olmasa indi bu büdcədən vəsaitin ayrılmasındansa artıq 5 illik təcrübəyə əsaslanaraq kommersiya əsasları ilə bu yarışlar təşkil olunsa, böyük xarici sponsorların cəlb olunması ilə, yatırımların xarici sponsorlar tərəfindən edilməsinə nail olmaqla bu yarışların keçirilməsi mümkün olardı və bu iqtisadi məntiqi olardı. Amma günü bu gündə hələ də bu yarışlara dövlət büdcəsindən vəsait ayrılır və əməliyyat şirkəti də nazirin oğluna məxsusdur ki, bu da çoxlu suallar doğurur. Və sizcə heç bir geri dönüşü olmayan investisiyalar yatırılması nəyə xidmət edir? Əslində, böyük layihələr, əsasən də bu yarışların keçirilməsi artıq heç kimə sirr deyil ki, sırf imic layihələri idi və hakim elitanın imicinə xidmət etmək, ölkənin imicinə xidmət edən bir layihələr idi. Amma anlamaq lazımdır ki, imic formalaşdıran müxtəlif amillər var. Yəni, idman yarışlarının keçirilməsi imicin formalaşmasında müəyyən rol oynaya bilər, amma həll edici olmur. Ölkənin imici onun beynəlxalq reytinglərdəki roludur, geridir. Ölkənin imici xarici mediada çıxan məlumatlardır, xarici medianın ölkə haqqındakı təsəvvürləridir və xarici vətəndaşların ölkə haqqında təsəvvürləridir. Biz bunları düzəltməkdənsə, sırf idman yarışlarına kökləməklə imici düzəltmək istəyiriksə, bu çox yanlış yoldur.